Dərmanlardan kör təbii istifadə, özünü müalicə həvəsinin fəsadları çox ağır ola bilər. Hazırda dərmanlardan kör təbii istifadə geniş yayılıb. Əksər insanlar həkimə getmədən qohum-qonşu məsləhəti ilə dərman qəbul edirlər. Nəticə isə heç də həmişə ürəksən olmur. Sonra müəyyən problemlər yaranır. Ümumdünya Səhiyyə Təşkilatı məlumatına görə dünyada insanların 50% dərmanlardan düzgün istifadə etmirlər. Dərmanların nizamsız qəbulu müalicə effektinə mənfi təsir edir. Ümumiyyətlə, dərmanlardan qeyri-rasional istifadə halları orqanizmdə bir çox fəsadların yaranması səbəb olur. Hər insanın öz orqanizmini götürmə qabiliyyəti var da. Qohum-qonşu da düzləyə bilər. Elə yollar var ki, təbii üsullarla, otlarla istifadə eləmək olar, amma həkim məsləhəti daha yaxşı olar. Yaşımıza görə bilirik ki, olan dərmanı atsa, o bizə çıxar. Həkimlə məsləhətləşmişik də, o bizə bu yolu qoyub, biz də oyuna hərəkət edirik. Amma elə bir şey var ki, onda mütləq həkimə gedəcək də. Həkimlərin fikrincə, xəstəlik müalicəsinin effektivliyi dərman vasitələrinin qəbulu və qida rejimindən düzgün əməl etməkdən asılıdır. Dərmanlardan qeyri-düzgün istifadə çox geniş məfhumdur. Buraya bir neçə dərmanın birdən-birə, bir dəfəyə qəbulu da daxildir. Hər bir dərmanın müsbət olduğu kimi mənfi, əlavə təsirləri də var. Dərman aşağı dozada effektsiz, yuxarı dozada isə bir zəhərdir. Şikayəti olan hər bir pasiyent ayrıca dinlənilməli və ayrıca müayinə edilməlidir. Çünki müasir tibbdə xəstəlik yoxdur, xəstə vardır. Biz standart protokollara uyğun olaraq hər bir xəstəyə özəl yanaşırıq və özəl müalicə təyin edirik. Təbii ki, bu zaman xəstənin yaşı, fərdi xüsusiyyətləri, yanaşı xəstəlikləri və xüsusilə çəkisi nəzərə alınaraq müalicə təyin edilir. Düzdür, hər kəs özünün həkimi olmalıdır, amma bu o demək deyil ki, öz başına dərman qəbul etməli və ya bunu başqasına rəva görməlidir. Ona görə də həkimlər son illər artan və durmadan davam edən bu tendensiya ilə bağlı ciddi xəbərdarlıq edirlər. Hər bir pasiyentə təbii ki, protokollara uyğun olaraq, özəl olaraq müalicə təyin edilir. Mütəxəssis rəyi olmadan qəbul edilən dərmanlar faydasız, həm də sağlamlığa ciddi zərərlər vura bilər. Bir çox şikayəti olan pasiyentlər baş ağrı zamanı ağrı kəsicilərdən aşırı istifadə edir. Bu da gələcəkdə ağrı kəsicinin fonunda gündəlik baş ağrılar da yaradır ki, o da çox çətinliklə müalicəyə tabi olur. Qaş düzəltdiyimiz yerdə gəlin göz çıxartmayaq, vaxtında həkimə müraciət edək ki, özünü müalicə həvəsimiz bizi məyus etməsin. Mürvət Salikoğlu, Feruz Rasimoğlu, Space.